həsrətin araya atdı dağ dərə. Sönən işıq oldun, vatan səs oldun. Qayıt, mənim gülüm, qayıt bu yerə. Ey mənim istəyim, nə gəlməz oldun. Ümidlər, arzular pərəmpərəndir. Qəlbə təsəllidir xatirələrin. Bir halımı soruş, könlümü dindir. Axşamlar yadıma düşür səhərim. Qayıt, mənim gülüm yerbə yer ilə. Dərdli səhərləri gecələri sən. Çaşıb, başqa yolla gedirəm ilə. Düz öz qaydasınca piçələri sən. Qayıt, yerinə qoy ayı, günəşi. Yenə olduğu tək görüm həyatı. Qayıt, gözüm nuru, könlüm ateşi. Qayıt, sahmana sal bu kainatı.